Selam ola o garibe Habibi Yazdandı. İmam Rıza Aleyhisselam'a selam verin inşallah. Bugün onun şehadet gecesidir. Selam ola o garibe Habibi Yazdandı. Emir-i mülk-i ezem zamini garibandı. Selam ola o garibe, selam ola o garibe, ol mehremi hereme. Selam gümbəzi üstə əsən yaşıl ələmə. Üzü 14 gecəlik ay kimi xoş mənzəridir. İki əbruləri düşmən gözünə xəncəridir. Zahir o batin üçün Həzrəti Peyğəmbəridir. Üzünə baxcağın olardı onun hər kimsə mat. Fori Peyğəmbəri İslamə deyərdi salavat. Salam ola ya o qəribə ki gözləri aladı. Cəmali cəddinə bənzər adı Rıza ağadı. Salam ola o qəribin cəlalinə adına. Cəlalını görə kim Kərbəla düşər yadına. Ay məşhədilər, ay məşhədi görənlər. Selam ola o garibin zelalına adına. Zelalini gören kim Kərbəla düşer yadına. Selam ola o garibe o şah-ı mezlume. Ki qumda indi de gözdür yolunu. Məsumə Can İmam Rıza, Can İmam Rıza. Əhli mənayə verir dərsi ədab o cərəyan. Ayrı möcüzdü eşit olmaz izim nigərayan. İmam Rıza ağa o məclisə girməmişdən qabaq Əba Səlt idi, İmam Rıza Aleyhisselamın qulamı idi, onun yanındaydı, dedi Əba Səlt. Əgər gördün çıxanda Əbamı atmışam başıma, məni dindirmə, sual vermə. Əgər görsən yox, hə onda dindirərsən, deyir İmam Rıza Aleyhisselam girdi o məclisə. Əba Səlt deyir, çöldə gözləyirdim ağanı. Gördüm İmam Rıza Aleyhisselam çıxdı Allah Əbasın salıb başına. Ağa içərdə olanda ey dua edirdim Allah ya. Ağa çıxanda Əbası başında olmasın. Əbasən deyir İmam Rıza Aleyhisselamla elə sürətlə gəldi evə. Dedi Əbasən qapıları pəncərələri bağla. Allah gördüm ağa neynir, ağa yerdən o həsri kənar elədi. Köynəyin çıxardı, o mübarək sinəsini qoydu o toprağın üstünə. Əbasət deyir, onda gördüm Allah ağanı zəhərliyiblər, ağaya zəhər veriblər. Gördüm Allah, dedim ağa niyə belə eləyirsən, niyə toprağın üstündə uzanmışsan? Dedi Əbasət məndə istəyirəm cəddi Hüseyn kimi toprağın üstündə can verəm. Can İmam Rıza, Can İmam Rıza, Can İmam Rıza. Deyir onda oğlu Cəvad. Elə ki İmam Rıza Aleyhisselam şəhid oldu, dünyasını dəyişdi. İmam-ı Cəvad ağa Bağdadidən Teyyül ərzlə gəldi. Ağaya qüslü verdi, kəfən elədi.
Ağanı defnelediler. Dir İmam Rıza Aleyhisselam'ın tabutuna Məşədin tusun cemaati güllər səpirdi. Amma İmam Həsənin cənazəsinə ox vururdular. Allah dünən İmam Həsənin şəhadəti, bugün İmam Rızanın şəhadəti. Amma bax o imamilərin dəfninə, birinin cənazəsinə güllər səpirlər, birinin cənazəsinə ox vururlar. Amma Kərbəlada İmam Hüseynin cənazəsi tabudi olmadı. O ağanın başsız bədəninə daş atırdılar, nizə vururdular, ox vururdular. Can Hüseyn, Can Hüseyn, Can Hüseyn. Allah bilmir gələn il Məhərrəm səfər ayını bizləri görmək qismət eləyəcəksən ya yox. Axırı məclislik qəlbində nə hacətün var, İlahi qəlbimizdə nə niyyət var. Bu gecəyə xatir, bu son məclisə xatir rəva eylər.